Salam, cari ilin iyun ayında ümumi təhsil pilləsində fənlər üzrə keyfiyyət dəyişikliklərini dəyərləndirmək məqsədilə növbəti milli qiymətləndirmə keçiriləcəkdir. Milli qiymətləndirmənin həm Azərbaycan, həm də Rus bölmələri üzrə təşkili nəzərdə tutulur. Bu il keçiriləcək milli qiymətləndirmə həm əyani, həm də onlayn formatda olacaqdır. Qiymətləndirmə prosesində 2-ci sinifdən 10-cu sinifə qədər olan şagirdlər müxtəlif fənlər üzrə tapşırıqları cavablandıracaqlar. Onlayn formada aparılan qiymətləndirmə virtual məktəbdə təşkil olunacaq. Onlayn qiymətləndirmədə iştirak edən şagirdlər virtual.edu.az səhifəsinə keçid edərək virtual məktəb istifadəçi adlarını və şifrələrini əlavə etməklə öz profillərinə keçid edə biləcəklər. Şagirdlərin profilində 2 sinif görünür. 2020 başlığı ilə olan sinif şagirdin cari tədris ilində oxuduğu sinifdir. DIN 9000 başlığı ilə başlayan sinif isə Respublika üzrə eyni yaş qrupuna aid olan şagirdlərin ümumiləşdirildiyi qruplardır. Qiymətləndirmə də məhz bu ümumi qruplarda təşkil ediləcəkdir. Qiymətləndirmədə iştirak etmək üçün şagirdlər ümumi qrupa keçid edirlər. Açılan pəncərədən ümumi kanaldan yuxarı bölmədən testlər alt bölməsini açaraq qiymətləndirmədə iştirak edə bilərlər. Hal-hazırda biz səhifədə öncədən təşkil edilmiş qiymətləndirmə nümunələrini görə bilərik. Test günü şagirdlər fənlər üzrə test linkləri və elan mətni ilə bu səhifədə tanış olacaq və qiymətləndirmədə iştirak edəcəklər. Milli qiymətləndirmədə iştirak edən hər bir şagirdimizə uğurlar arzu edirik. Diqqətiniz üçün sağ olun.